Salam, dəyərli tamaşaçılar. Reaksiya TV-nin ekranlarında Hüquqi Reaksiya verilişində sizləri xoş gördük. Sizləri salamlayırıq. Sizlərin qarşınızda olmaqdan çox məmnunuq. Məqsədimiz sizlərə xidmətdir. Məqsədimiz Azərbaycana xidmətdir. Məqsədimiz Azərbaycan vətəndaşlarının, Azərbaycan xalqına xidmətdir. Bugünkü verilişimizin mövzusu vərəsəlik haqqındadır. Bugün Vərəsəlik İnstitutu Azərbaycanda ən çox vətəndaşların müraciət elədiyi mövzudur. Odur ki, bugün sizləri həmin vərəsəlik barədə məlumatlandırmaq istəyirik və məqsədimiz sizin vərəsəlik haqqında bilmədiklərinizi sizin diqqətinizə çatdırmaqdır. Azərbaycan Respublikası Mülkü Məcəlləsində çox geniş bir institutu vərəsəlik mövzusu və bu mövzu daima vətəndaşlarımızı narahat edən mövzudur. Odur ki, bu mövzu barədə sizə bacardığımız qədər məlumat vermək və sizi bu mövzu ilə bağlı məlumatlandırmaqdır. Vərəsəlik nədir? Vərəsəlik necə açılır? Vərəsəliyə hansı şəxslər cəlb edilir? Diqqətinizə çatdırmaq istəyirəm ki, vərəsəliyin yaranmasına əsas səbəb ölmüş şəxsin ölməsindən sonra ondan miras qalan əmlakın vərəsələr arasında bölgüsündən bəhs eləyir. Bu vərəsəlik də əsasən iki cürə, iki halda qəbul olunur və iki halda özündən sonra sağ qalmış vətəndaşlara demək şamil olunur. Vərəsəlik ölmüş şəxsin ölüm baş verən anından sonra ondan qalmış miras əmlakın vərəsələrə çatası payından və vərəsələr arasında aparılan bölgüdən bəhs eləyir. Vərəsəlik institutu nə qədər geniş institut olsa da orada müəyyən ziddiyyətlər var. Bu ziddiyyətlər barədə də yaxın zamanlarda sizi məlumatlandıracağıq. Azərbaycan Respublikasının Mülkü Məcəlləsinin 1133-cü nöqtə 2-ci maddəsinin tələbinə əsasən vərəsəli vəsiyyətnamə varsa qanun üzrə vərəsəli yoxdur. Eyni zamanda 1193-cü maddəsi qeyd edilir ki, vəsiyyətnamənin məzmunundan asılı olmayaraq mirasa məcburi pay hüququ tanınır. Odur ki, vərəsəli həm vəsiyyətnamə ilə, həm də qanun üzrə demək vərəsəli hüququ mülkü məcəlləri tanınır və qeyd etdiyim iki maddə arasında müəyyən ziddiyyət olsa da Vərəsəlik İnstitutu vərəsəliyə dair geniş bir mövzunu əhatə eləməklə eyni zamanda hüquqi tənzimlənməsini həyata keçirir. Bayaqları qeyd etdiyim kimi vərəsəlik vəsiyyət üzrə, qanun üzrə həyata keçirilir. Bunların da bir-birindən fərqləri vardır. Vəsiyyətnamə üzrə keçən vərəsəlik ölmüş şəxsin sağlığında qoyduğu vəsiyyətnaməyə uyğun həyata keçirilir. Həmin vəsiyyətnamə üzrə vərəsələr ölmüş şəxsin ölüm anından sonra sağ olan vərəsələrdir. Eyni zamanda ölmüş şəxsin ölümündən sonra doğulmuş vərəsələrdir. Və eyni zamanda vəsiyyətnamə qoyan şəxs heç bir qohumluq əlaqəsi olmayan şəxslər ola bilər, idarələr ola bilər, təşkilatlar ola bilər, ictimai birliklər ola bilər, eyni zamanda ayrı-ayrı şəxslər ola bilər və ən nəhayət dövlət ola bilər. Yəni, vəsiyyətnamə üzrə şəxs öz iradəsini ifadə eləyərək həmin vəsiyyətnamədə konkret olan şəxslərə çatan payları müəyyən eləyir. Vəsiyyətnamə üzrə vərəsi olan şəxslərin siyahısına eyni zamanda şəxsin ölümü zamanı mayasını bağlamış şəxslər, yəni uşaqlar da ola bilər, ölümündən sonra doğulmuş uşaqlar
anlamına gəlir bu və eyni zamanda şəxsin müəyyən elədiyi dairə ətrafında onun müəyyən elədiyi şəxslərin sırası geniş ola bilər. Bu, vəsiyyət qoyan şəxsin qoyduğu vəsiyyətnamədən asılıdır. Bir neçə əsas halları sizin diqqətinizə çatdırmaq istəyirəm ki, ölmüş şəxsin ölümündən sonra eyni zamanda vərəsəlik qanun üzrə keçir. Qanun üzrə vərəsələr 5 dərəcədə müəyyən olunur və 5 dərəcəli qanun üzrə vərəsələr 1-ci dərəcəli vərəsələr sırasında ölmüş şəxsin övladı, yəni oğlu, qızı, ata, anası və övladlığa götürdüyü şəxslər daxildirlər. Odur ki, vəsiyyət üzrə vərəsələr qanun üzrə vərəsələr müəyyən olunarkən bu arzılığa ciddi əməl olunur. Əgər 1-ci dərəcəli vərəsələr sağdılarsa, 2-ci dərəcəli vərəsələrin bu qanun üzrə vərəsəli qəbul eləmək hüququnu aradan qaldırır. Bugün bizim Azərbaycanda məhkəmələrin əsas mövzularından biri də, mülki iddiaların mövzularından biri də vərəsəli təşkil eləyir. Bir şey diqqətinizə çatdırmaq istəyirəm ki, bəs hansı şəxslər vərəsə ola bilməzlər? Ölmüş şəxsin ölümündən sonra və ya sağlığında ləyaqətsiz vərəsə elan olunmuş, məhkəmənin qərarı ilə ləyaqətsiz vərəsə olunmuş şəxslər həmin şəxsin vərəsəsi ola bilmirlər və əgər ölmüş şəxsin ölümündən sonra müəyyən əmlakları əldə etmişlərsə və həmin şəxslər sonradan məhkəmə qaydasında layiqətsiz vərəsə elan olunmuşsa, həmin şəxslərin əldə etdikləri bütün nə əldə eləyiblərsə əmlak hamısı geri qaytarılır. Bəs necə olur ki, vərəsəlik qəbul olunur? Bu sual ətrafında sizə bir neçə əsas məqamları çatdırmaq istəyirik. Həmin məqamlardan biri də ölmüş şəxsin ölümündən sonra 6 ay ərzində, yəni bu müddət ətrafında vərəsəlik qəbul eləmə barədə müvafiq olaraq notariat orqanına yazılı surətdə ərizə ilə müraciət eləyirlər və vərəsələrin dairəsi notariat tərəfindən müəyyən olunur və həmin şəxslər vərəsəliyə dəvət alırlar. Ola bilər ki, ölmüş şəxsin ölümündən sonra faktiki olaraq heç kəs vərəsəlik barədə ərizə ilə müraciət eləmir, lakin həmin şəxsin ölümündən sonra həmin əmlakı faktiki qəbul eləyib idarə eləyən vərəsələr olur. Onlar da faktiki olaraq həmin vərəsəliyə qəbul olunmuş şəxslər kimi qiymətləndirilir və müəyyən dövrdən sonra həmin əmlakın özlərinin adına hüquqi cəhətdən qeyd eləmək üçün müvafiq sənədləri toplayıb notariat orqanına müraciət edirlər. 6 ay keçdikdən sonra da vərəsələr arasında mübahisə yaranmırsa və əmlakın bölgəsində hər hansı bir mübahisə olmursa, onlar birlikdə notariusə müraciət edirlər. Notarius da vərəsəlik barədə müvafiq şəxslərə vərəsəlik şəhadətnamələri təqdim eləyir. Əgər vərəsələr arasında hər hansı bir mübahisə yaranarsa vərəsəliklə bağlı, bu artıq məhkəmə icrasının mövzusu ola bilər. Qanun üzrə vərəsə olan şəxslər əsasən 1-ci dərəcəli vərəsələrin heç biri əgər sağ qalmırlarsa, sağ deyirlərsə, artıq növbi ikinci dərəcəli vərəsələr sağ deyirlərsə üçüncü dərəcəli vərəsələr sağ deyirlərsə dördüncü dərəcəli vərəsələr sağ deyirlərsə 5-ci dərəcəli vərəsələr həmin vərəsəlik hüququnu əldə eləmək imkanları var. Lakin nə qədər ki, 1-ci dərəcəli vərəsələr sağdır, onlar
müəyyən əmlakı qəbul eləyiblər və ya qəbul eləmək üçün notariat orqanlarına müraciət eləyiblərsə, digər şəxslərin vərəsələri 2-ci, 3-cü, 4-cü, 5-ci dərəcəli vərəsələr vərəsəlik almaq hüququndan məhrum olur. Bəs vərəsəlik işi harda açılır? Əsasən, vərəsəlik işi ölmüş şəxsin qeydiyyatda olduğu yerdə açılır. Əgər şəxs Azərbaycan Respublikasından kənarda yaşayırsa, sonuncu yaşayış yeri və ya əmlakın əksər olan yerində açılır. Əgər şəxs Azərbaycan vətəndaşı olmaqla yanaşı, xarici ölkədə uzun müddət yaşayırsa, onun əmlakı xarici ölkədədirsə, həmin xarici ölkənin müvafiq qanunlarına əsasən həmin ölkədə açılır və vərəsəlik işi orada aparılır. Bu zaman həmin dövlətin vərəsəlik qanunları tətbiq olunur. Bugünkü gündə ən çox insanlar arasında mübahisə yaradan məsələ vərəsəlikdə onlara çatan paylardadır. Bugün qanun üzrə və vəsiyyətnamə üzrə vərəsəlik meydana çıxarsa, demək, vəsiyyətnamə üzrə əgər vərəsələr hər hansı bir vəsiyyətnamədə müəyyən paylar əldə edirsə və o eyni zamanda qanun üzrə vərəsələr sırasına daxil olursa, həmin şəxs eyni zamanda qanun üzrə vərəsələr sırasından da ona düşən öz payını qəbul etmək hüququ vardır. Bugün Azərbaycan məhkəmələrində ən çox hallanan məsələlərdən biri də vərəsələr arasında mülkün bölünməsi, yəni miras qalmış əmlakın bölünməsi üzrə aparılır. Və bu da uzun məhkəmə çəkişmələrinə səbəb olur, üzvü məhkəmə çəkişmələrinə səbəb olur və bu məhkəmə çəkişmələri zamanı da onlar arasında miras qalmış əmlak üçün müəyyən əxlaqi, ciddi, hüquqi nəticələr doğurur. Vərəsəliyin ən böyük incəliklərindən biri də ondan ibarətdir ki, vərəsəli vəsiyyətnamə üzrə vərəsə olan şəxslər hələ şəxsin ölümündən sonra dünyaya göz açmamış uşaqlar da ola bilər və həmin uşaqlar həmin şəxsin vəsiyyət üzrə qoyduğu vəsiyyətnamə üzrə vərəsə kimi tanına bilər. Həmçinin onu diqqətinizə çatdırmaq istəyirəm ki, vərəsəliyin ən böyük problemlərindən biri də qanunvericilikdə vəsiyyətnamə və qanun üzrə vərəsəliyin qəbulu üzrə bayaqları qeyd etdiyim ziddiyyətlərdir. Vəsiyyətnamə qoyan şəxs həmçinin eyni zamanda ər və arvad ola bilər. Onlar öz mülklərində olan əmlak barədə birgə vəsiyyətnamə qoya bilərlər. Bundan əlavə birgə vəsiyyətnamə qoyulmasına heç bir halda yol verilmir. Ər və ya arvad sağlığında qoyduğu vəsiyyətnamədən hər hansı biri imtina eləmək hüququna malikdir. Həmçinin vəsiyyətnamə qoyan şəxs öz sağlığında vəsiyyətnamə qoyursa və ölənə qədər həmin vəsiyyətnaməni dəyişə bilər, yeni vəsiyyətnamə qoya bilər. Digər şəxslərin adına vəsiyyətnamə qoymaqla İlkin qoyduğu vəsiyyətnaməni ləğv eləmək hüququ vardır. Bunun üçün də onun qoyduğu vəsiyyətnamədən sonra digər yeni vəsiyyətnamə qoyması və ilkin qoyduğu vəsiyyətnamədən imtina eləməsi əsas ola bilər. Vəsiyyətnamə şəxsin qoyması üçün həmin şəxsin həddi buluğa 18 yaşına tam fəaliyyət qabiliyyəti əldə etmək yaşına çatması, psixi cəhətdən sağlam olması, öz iradəsini ifadə etmək bacarığı olmalıdır. Vəsiyyətnamə qoyan zaman şəxs özünün tərəfindən vəsiyyətnaməni tərtib eləyə bilər. Həmin vəsiyyətnamə notariat orqanında təsdiqlənməlidir və eyni zamanda vəsiyyətnamə notariat orqanında elektron vasitələrindən istifadə eləməklə tərtib oluna bilər və bu halda mütləq 2 nəfər şahidin iştirakı məcburidir.
şəxsin ölümündən sonra onun borcları da ola bilər və həmin şəxsin olduğu borcları onun əmlakına varəsə kimi varis olmuş və miras əmlakı qəbul eləmiş şəxs sahib çıxa bilər. Bugünkü mövzumuz geniş mövzudur. Vaxtımız qısa olduğu üçün həmin mövzuya yenidən qayıdacağıq. Sizlərə bir şey demək istəyirəm ki, maddi imkanı olmayan hüquqi məsləhət almaq istəyən hər bir şəxs reaksiya, TV-nin hüquqi reaksiya verilişinə və eyni zamanda şəxsən mənə və Bakı şəhər 20 saylı hüquq məsləhətxanasına istədiyi vaxt müraciət edə bilər. Sizlərə xidmət bizim şərəf borcumuzdur. Sağlıqla qalın, növbəti verilişə dək.